Mənə günaha soxmaq istəyir. Deyir, çörəyi bıçaqla doğra. İsti çörəyi bıçaq vurmaq olmaz. Az kartofu çatmadım da. Bir də kartof gözləyəcəkdim. Mən acından öləm. Şöyle köçəldir, yox. Çıxart üzümü filtrsiz görək. Allah haqqı yaxşı yerimə düşmüsən. Hə, gör şeysiz. Effektsiz. Nə oldu? Dodağım xoşuma gəlmir. O gün sizi bir nəfərlə Baku Elektroniksə gördüm, ola bilər. Necə idi? Yaraşırdıq bir-birimizə. Deyən görək, deyən. Bax, məni görüb bax. Yazıb ki, o gün sizi, gözəllik salonu yazıb ki, o gün sizi bir nəfərlə Baku Elektroniksə gördüm, düz görmüsən. Yaraşırdıq bir-birimizə. O görə nə deyəcək? Yaraşırdıq. Sən yox dedi, onu ürəyim çəkildi. Az ne demişsən? Biraz. Sonra getdim. Az yaraşırdıq, yaraşmırdıq bir dilləndən ha. Biraz ürəyim çəkildi. Az bir dilləndə zaman sizi gözləyir burada. Bu ya, cavab vermirəm Allaha. Yazır, hə yazıram düşmür. Hə yox yaz bacı, yaraşırdıq, yaraşmırdıq. Biri yazıb ki, Azizdəki şeydir. Biri yazıb ki, o soğan iyisinə kişi qalar. Elə soğan iyisinə qalırsan, narahat olma. Yazıb ki, çox. Sağ olar, başıma dönərəm sən. Can, çox sağ ol, bacı qurban. Çox sağ ol. Hə? Ay Allah. Neyse bak canlı yayımda səndən danışmayayım. Gez bu tarafa qurban olum. Ne oldu? Nəsə oldu? Hə? Üzündən arkadaşlar böyle videolara. Çok sağ ol, teşekkür edirəm. Ben neçə dəfə də görüb mən, kimdisə. Canım. Pandorunu tutar. Tutar. Şöyle. Nurka yok, hayır Nurka yok, yok. Az ona bak. Ay dedim, yazık kız karakterledi bir söz dedi. Düştüler kızın üstüne ye. Ne oldu bak? Ne oldu bas? Ay Allah, bir tane yazık bir söz dedi. Neyse. Neyse, ne istiyorsan.
Səsi bağlayıb nəsə deyirsən, səsi bağlayım. Hə? Ay Fidoş. Hə. Evi satırsan, hə. Ay qız, içi lap daşəkdir bunu. Yəni görüm. Nəyə yaptım evi? Qəşəng balıq deyil bazı. Almayın bu balıqdan, pis tadır. Çox duzludur. Allah'ım. Bəyənmədim mən. Marketdə belə var ya, qabın içində, suyun içində. Ben tullayacağım, gedəcək bunu indi. Hayf buna verdiğim puldan. Qəşəng deyil. Allah'ım. Heç qəşəng deyil. Bəyənmədim mən bunu. Tamdır ondan qəşəngdir. Ay çok yok qəşəng balıq deyil. Düyünə hayf eləyər o. Günel ticarətdən çıxdım. Ay Rızauru 50 dəfə yazdın. Çıxmışam. Neyse haralısın sən. Atam İsmaillu, anam Qafanlı. Bir dəfə də cavab verdi. Düz deyirsən, kartof soyutmasın, amma yox, doydum axı. Nə qədər soğan yemişəm. Qızlar məni çölə çağırmayın ha. Oy. Ay Allah, 2 baş soğan yemişəm. 2 baş. Mədəm qışqıracaq, and ol Allah. Oy. Mədəm qışqıracaq. Joga verəcək mədəm. Balığın yüzüne pis gəlir. Ne pisi gəldi. Az yiyib qutarandan sonra balıqdan ne pisi gəlir. Ürəyim qalxdı balığın yüzündən. Adam yemək yiyib qutarandan sonra niyə iyi gəlir yeməkdən? Hiç bəyənmədim də. Afto. Çok sağ ol. Hə, doyandan sonra biraz elə iyi gəlir. Tərbiyəsiz yazıb mənə. Qurban olun, bax çörək yiyirəm. Qoyun sakitcə çörəyimi yiyeyim. Məni qızışdırmayın. And ola Allaha, qızışacağım sonra saxlaya bilməyəsiniz. Yəni, bax indi sən tərbiyəsiz yazmışsan, mən üçün qızışacağım. Ondan sonra məni saxlaya bilməyəcəksiniz. Hə. Yaxşı. Çalışaq, bir-birimizi qızışdırmayaq. Tamam mı? Hə. Anlaşdıq? Bürcünüz nədir? Qoç. Hə. 50 dəfə yazma. Ne yazırsan hiç başa da düşmürəm mən. 50 dəfə yazma. Allah haqqı yazdığı başa düşmürəm. Yazma 50 dəfə.
Ay qız, son vaxtlar nə olub sənə əsəbisən? Yox aşkım. Yox. Biri yazıb ki, son vaxtlar nə olub sənə əsəbisən? Yox ürəyim, son vaxtlar yox. Bilirsiniz necə olur? Altdan alırsan. İnsanlar gəlir düz təpəvin ortasında otururlar. Düşünürlər ki, sən onlara hörmət elədikcə sənin dilin ağzın yoxdur. O ki dilin çıxır, cəmaata cavab verirsən, onda deyirlər ki, ay qız sənə nə oldu belə dəli olmusan? Eyni ilə də mən. Ne kadar sakit durdum üstüme geldiniz. Ne kadar sakit durdum indi cevap qaytarım deyirsiniz ki ne oldu sana niye böyle agresifsen? Değilim agresif. Anladınız? Hə. Ay sağ ol düzdür. Görsən mənim kimi insanlar gör nə qədər var. Canımsız, ürəyimsiz, bir dənəmsiz. Sağ ol. Oy soğanın iyisine bak. Puf özüme vurur iyisi. Vallahi billahi. Ay bacı ay.